Xırdalanda tikinti işləri ilə məşğul olan şirkət barəsində şikayət daxil olub. Ex-prezident Əbülfəz Elçibəyin qardaşı oğlu Ayturan Əliyev tikinti şirkəti tərəfindən aldadıldığını dilə gətirib. Onun sözlərinə görə, Xırdalanda fəaliyyət göstərən Faməşka 8 adlı tikinti şirkəti tikilməkdə olan evləri birdən çox şəxsə satmaqla insanları aldatmaqla məşğuldur. Şirkətin adının 2016-cı ildə Afşaran, 2017-ci ildə Afşarana, 2017-ci ildən bu yana isə Faməşka 8 olaraq dəyişdirilib. Şikayətçi şirkətin adının tez-tez dəyişdirilməsinin də şübhəli olduğunu qeyd edir. Məlumata görə şirkət rəhbərləri heç kimin xəbəri olmadan evi satıblar. İşin üstə açılandan sonra zərər çəkənlər polisə müraciət ediblər. Bundan məlumatı olan şirkət rəhbərləri Ayturan Əliyevin səhətindən istifadə edərək onu oxuyub məlumatı almadığı müqaviləni imzalatdırıblar. Zərər çəkənin həyat yoldaşı da evin ondan xəbərsiz satıldığını deyir. Evin satılmasından 7 ay sonra ərinin səhətindən istifadə edərək məlumatsız olduqları müqaviləni imzalatdırıblar. Fəxrəddin ilə Ələkbər iki qardaş yalandan tikinti şirkəti qurublar, cəmaatı aldatmaqla məşğuldurlar. Bizi də aldatdılar. Orada gedib sonradan satılan, bizim adımıza olan evi satıblar, sonradan gəlib mənə çağırırlar ki, gəl qol çək. Pulunu verək, götürüb 500 manat verib 79 minli evə qalan verəcəyik. Qol çəkmək bir il qabaq sonra, bir il sonra gətiriblər ki, sənin evin satılıbdır, gəlib qol çək, qanunu eləyə, sonra sənə razı salaq, alıb, sonra çəkmişəm 500 manat verilər, qalan verməyiblər, çıxıb getdilər, zəng eləm, telefonlarına cavab vermədilər. Bu cür fırılda mən ona inandım, inandığımdan belə vəziyyətə gəldim, çıxdım, indi vəziyyət elədir. Yazıyı yazıblar, mənə də qol çəkdiriblər, sonradan elə yazı yazıldı orada, qol çəkiləndən sonra, sonra aldatdılar, pulu vermədilər, 500 manat verdilər, çıxdılar, getdilər 179 minlik evə, aldatdılar elə, nə qədər zəng eləm, nə cavab verdi, nə bir şey. Yoldaşımı da götdüm, getdik polis idarəsində, polisə şikayət elədim. Şikayətçinin sözlərinə görə, üst tutuqları Abşeron rayon prokurorluğu da məsələyə ciddi yanaşmır. Onların sözünə əsasən, prokurorluğun nümayəndələri söz gedən şirkət rəhbərlərindən rüşvət aldıqlarına görə problemə biganə qalırlar. Məhkəmə məsələ ilə bağlı şirkətin cinayət törətdiyi barədə qərar qəbul edib. Sonradan isə təkrar qətnamə qəbul edərək hadisə zamanı 3-4 cinayətin olduğunu da təsdiqlənib. Ayturan Əliyevin və həyat yoldaşının sözlərinə görə 2 az yaşlı uşaqla 1 ildir ki, Abşeron rayon prokurorluğunun yollarında ələk və ələk olublar. Götürdü yoldaşımla getdi polis idarəsində, orada şikayətimizi verdi ki, mənim yoldaşımın səhətində problem olduğuna görə aldadıblar, buna qol çəkdirdilər ki, evin pulunu verəcək, vermədilər. Biz də getdi polisə şikayət elədi, polisdə baxdılar, fırlatdılar o tərəf bu tərəf, sonra göndərdilər, mülki işə çevirdilər. Mülki işlə də getdi məhkəməyə, məhkəməyə verdi, məhkəmə də qərarını çıxartdı ki, həqiqətən də bunun adına, oğluna ev satılıbdır. İki nəfərə özlərinə müqavilə tərtib eləyiblər, qol çəkiblər, pozublar. Ən əsasda 3 faktımız var. Yoldaşımın adına olan evi başqasına satıblar. İkiniz özlərinə müqavilə tərtib eləyiblər. Üçüncü də mənim icazam, razılığım olmadan bu evi satıblar. Mənim heç xəbərim olmayıbdır. Məhkəmə də qərarında çıxartdı, xüsusi qərarda da çıxartdı ki, bunların işində cinayət əməlidir. Göndərdi, Abşeron prokurorluğuna göndərdi, prokuraturasına göndərdi. Orada getdi, oranda prokurorluq Rahib Seyidov baxdı, dedi ki, yox, dedi, bu işi onlar rüşvət alıblar, baş prokuror Rahib Seyidov da, onun müavini Nail Əliyev də bu cinayətkarları tərəfini tuturlar, onlar ya bas qədər rüşvət alıblar, bizim işimizə baxmırlar da. Bunlar, mən də qalmışam iki körpə uşağına, bu gözümü tikdiyim o bir evdir, onu da bax beləncəsinə bu günə qoyublar bizi.